Salam hörmətli tamaşaçılar. Erməni təxribat qruplarla danışacağıq. Hansı ki bir neçə dəfə siz də bu xəbərləri eşidirsiniz. Tərtərdə atəş açdılar. Sülh məramları nəzarəti altında bir çox addımlar atdılar. Biz bu məsələni müzakirə edəcəyik. Qonağımız ehtiyatlı olan polkovnik Şair Ramaldanovdur. Şair bəy, xoş gəlmisiniz studiyamıza. Xoş gəlmisiniz. Salam. Erməni təxribat qruplarının son hadisələri və ondan öncəki bir neçə hadisələrinin bir şahidi oluruq. Biz nə qədər buna dözəcəyik belə deyə? Siz necə görürsünüz bu proseduru ümumiyyətlə? Çox düzgün bir ifadə elədiniz ki, nə qədər dözücüyük. Niyə bu söz gəlir ortaya və bu sözü ancaq siz demirsiniz, bunu demək olar ki, hər yerdən eşitmək olur. Ona görə ki, sürməramlı qüvvələr gəlib orada yerləşəndə, məlum sənətin əsasında və onların qarşısında olan funksiyalar prinsip cəhətdən bizi müəyyən bir şəkildə məmun etməli idi. Ancaq bir zaman keçir, bu zamanın içində biz görürük ki, sülhməramlı qüvvələr heç də öz funksiyaları biz gözlədiyimiz kimi, niyə deyirəm biz gözlədiyimiz kimi? Çünki biz gözləməliyik. Ona görə ki, onlar bizim ərazidədir. Və təbii ki, biz gözlədiyi kimi biz nəticəni görmürük. Bu nəticəni əgər ancaq, belə deyək bugün, artıq bu haqda düşünürəm ki, demək olar. İndi haradasa icraçılar nə idisə ola bilsin xidmətində vəzifələrini lazımı olan səviyyədə icra etmir. Ancaq mənim diqqətimi başqa şeydə çəkir və təkcə mənim diqqətimi çəkmir. Əgər onların başında duran şəxs bugün ağzında xan kəndi sözü yoxdursa, Rusiya Müdafiə Naziri Şoygunun və onu başqa adla adlandırırsa, əgər bugün Rus sülhməramlı qüvvələri Azərbaycan ərazisində yerləşərək, orada olan yaşayış məntəqələri onların xəritələrində və sənədlərində Azərbaycandakı kimi adlandırmırsa, bunu kimə yazaq? Bu hansı məqsədlə olunur? Bu nədir? Bu o nədir sualı artıq biz bugün tərtərdə gedən atışmada, hansısa maşın gedir ora atışmada, qumbara atmada və s. Və müxtəlif pərdə altındakı içkili olublar filan. Bu onun davamı deyilmi? Davamıdır, əlbəttə ki davamıdır və elə bundan ilhamlanırlar onlar. Elə ona görə də bugün artıq bir ildən çoxdur və Azərbaycan Respublika Silahlı Qüvvələrin Ali Başkomandanı, Azərbaycan Respublikası Prezidenti Cənab İlham Əliyev öz mövqeyini orada olan silahlı ermənilərə qarşı fikrini söyləyib. Bu dövlət başçısıdır. Bəli. Və bu Azərbaycan ərazisində yerləşir. Azərbaycan dəfələrlə deyib ki, biz qarant dururuq ki, təhlükəsizlik təminatını veririk. Və iddia kimi Azərbaycan ərazisində ermənilər yaşayan və sülhməramlı qüvvələri tərəfindən cavabdeh əraziyə Azərbaycan tərəfindən heç bir addım atılmayıb. Yəni, təhlükə törədən. Belə olduğu halda soruşmaq lazımdır. Bir ildən çoxdur. Sülhməramlı qüvvələri gələndə onların gəlişi və onların sayı təbii ki, müəyyən bir hesablamalar ortaya çıxıb, onların silahlanması və s. Bu, Azərbaycan tərəfi ilə onların orada sülhməramlı misiyanı yerinə yetirmək üçün kifayət qədər özləri öz hesabına görə gətirdiyi döyüş sursatı və şəxsi heyətin sayıdır və bu da müəyyən bir müvafiq sənədlərlə Azərbaycan tərəfi ilə razılaşdırılıb. Doğrudur. Və təbii ki, onların bura gələn heyətin vəzifələrini icra etmək üçün Azərbaycan tərəfindən heç bir maneçilik törətmir. Və onlar posta qursalar da, qurmasalar da, dursalar da, durmasalar da, Azərbaycan tərəfi öhdəçiliyi, götürdüyü öhdəçiliyi atəşkəs haqqında yerinə yetirir. Və Azərbaycan tərəfi təhlükəsizlik təminatı nətər veribsə, elə də yerinə yetirir. Onda soruşmaq gəlib, ortaya çıxır sual. Bu silahlı ermənilər hansı formada olur olsun və
Ve ben size diyeyim ki orada ağır silahlar da var. Var benim. Yani teknika da var. Onlar bazen biraz çıkardılar. Bir arada hava hücumundan müdafiye sistemleri çıkardırdılar ve bunu bayrak elediler ki biz bu tərk silah ilə məşğuluq. İndi bu saat güya iyuna kimi hansısa proseslər gedir. Gəh deyirlər, biz onları istəyirlər, belə deyək, polis kimi qələmə versinlər, əsayişi belə deyək, qorumaq üçün. Yəni, siz dediyiniz kimi, cürbəcür adlar altında burada artıq hər şey gizlətmək olmur. O nətər deyərlər, quş deyil ki, başını salsın. Ancaq bədəni qalsın. Cənab prezident də dedi, biz hər bir məqamdan xəbərdarıq. Hər xüsusda yaxındayıq, məsafə var. Və bugün sülhməramlı qüvvələrin öz vəzifələrini icra etmək üçün Azərbaycan istənilən yardım eləyir. İstənilən kömək eləyir. Əsas da ən böyük kömək ondan ibarətdir ki, Azərbaycan tərəfi onların təhlükəsizliyi hansıdırsa şübhə altında qoya biləcək bir addım atmır. Bizim də silahımız var, bizim də texnikamız var, bu da Azərbaycan ərazisindədir. İndi bu saat deyirlər ki, içkili olub atırlar. Yaxşı içkili olub atıblar. Lap elə atdılar. Nə oldu onların aqibəti? Nəticəsizdir. Nəticəsi nə oldu? Yox, nəticə. Onlar məsuliyyətə cəlb olunublarmı? O qumbara atan haqqında da biz artıq məlumatımız yoxdur ki, nə oldu onun aqibəti? Axı, Azərbaycan ərazisində törədilən hər bir, nətər deyələr, xoşa gəlməz incident Azərbaycan tərəfinə müəyyən bir şəkildə məlumat verməlidirlər. Bu, Azərbaycan ərazisində olub və Azərbaycan ərazisində olduğu üçün hər bir, əgər siz sülhməramlı qüvvələri içib-içməyib, o bizə aid deyil, siz vəzifələrini yerinə yetirməlisiniz və orada olan təhlükəsizlik təminatını verməlisiniz. Missiyanı doğru yerini, doğru dərədir. Əgər siz o təminatı verə bilmirsinizsə, onu da siz orada nə edirsiniz? Belə çıxır ki, bağışlayın mənə, mən bu sözü deməliyəm. İstəyir xoşlarına gəlsin, işləri xoşlarına gəlməsin. Mənə bəzən elə gəlir ki, sülhməramlı qüvvələr orada yerləşiblər ki, sülhü qorumaq üçün yox. Erməni separatçıları qorumaq üçün. Erməni separatçı niyyətdə olan qüvvələri qorumaq üçün. Əslində, görüntülər elə bunu göstərir. Bütün fəaliyyət, icra edici, bütün proseslər buna göstərir, dəlalət edir. Mən dəfələrlə demişəm ki, o bizim daxili işimizdir. Biz əlbəttə, fərqi yoxdur, orada sülhməramlılar yerləşir, yerləşmir. Biz zəmanətimizi vermişik. Ancaq bizim ərazimizdə, hindi bu saat müvəqqəti olsa da, sülhməramlı qüvvələrə ayrılmış ərazi olsa da, ancaq bizim orada olan bütün proseslərdən xəbərimiz olmalıdır və xəbərimiz var. Xəbərimiz var, bəli. Və mən sizə deyim ki, çoxsaylı təxribatlar hələ Azərbaycan müvafiq orqanlar tərəfindən sülhməramlı qüvvələri xəbərdarlıq da edirlər əvvəlcədən. Yəni, bu bir neçə belə bir nətər deyərlər addımlar atılıb. Bilirsiniz, indi bu saat artıq bir il keçir. Və indiyə kimi mən başa düşürəm, dövlət başçımız çox belə hörmətlə yanaşaraq, avansla belə demək olarsa onların fəaliyyətini müsbət qiymətləndirir. Ancaq müsbət qiymətləndirərək onlar niyə bu Azərbaycan prezidentinin jestini anlamırlar? Niyə bunu qəbul etmirlər düzgün? Axır sülhməramlı qüvvələrin vəzifələri var. Və o vəzifələri niyə yerinə yetirmirlər? Mən başa düşürəm. Ki, və burada psixoloji bir faktor da var. Yəni, sülhməramlı qüvvələr gecə-gündüz ermənilərin əhatisindədirlər. Və təbiidir, biz bilirik də, yəni orada olan kiçik rütbəli və s. icraçılar onlardır. Və təbii ki, qonaqpərvərlik məsələsini də onların münasibətini də bilirik. Gəl, biz belə açıq danışaq bu haqda. Hansı formatdadır o qonaqpərvərlik? Təbii ki, gecə-gündüz ermənilərlə əgər durub, oturub, Nətər deyərlər, əlbəttə təsir altında da düşürlər. İstər-istəməz düşürlər. Ola bilsin ki, müəyyən bir icraçılar suyu istifadə edirlər. Müəyyən icraçılar ola bilsin ki, hansıdsa maliyyə nətər deyərlər. Onların içində erməni əsillilər də var. Təbii. Onların da maraqlı. Bunları hamısını biz anlayırıq. Bəli. Və bu prinsip cəhətdən belə götürsə, bunu belə məntiqcə anlamaq olar. Ancaq mən... Çıxışımın, yəni söhbətimizin əvvəlində dedim ki,
rəhbər şəxslər əgər bugün mən dediyim Azərbaycan dövləti tərəfindən səsləndirən yaşayış məntəqələrinin adlarını Azərbaycan prezidenti kimi səsləndirmirsə bu artıq bir siqnaldır. Bu artıq mənə elə gəlir ki, mən dediyim kimi mən bunu anlamıram. Mən bu Azərbaycandayam, sülhməramlı missiyanı yerinə yetirirəm. Azərbaycan ərazisindəyəm və mən bu Azərbaycan ərazisində 5 il burada hələlik müqavilə əsasında burada olacağam. Və Azərbaycan ərazisində ola-ola Azərbaycan prezidenti yaşayış məntəqəsinin adını belə çəkir, Xankəndi deyir, onlar başqa ad deyir. Niyə? Ən yüksək çinlilər tərəfindən. O işte ondadır. Neyinə mən lazımdır? Mən deyim ki, sizə bilirsiniz, burada ümumiyyətlə bizim region elə bir regiondur ki, hindi bu saat xüsusən də. Bütün geosiyasi proseslər yan keçmir. Müəyyən bir təsir göstərmir. Elə, doğru. Mən deyərdim ki, Azərbaycan Respublika prezidentin və dövlətin apardığı diplomatiya sahəsində olan belə deyək, müdürüklük biz bu haqda bilirik. Bu müharibə məhz mən deyərdim ki, bəlkə də əli silahda savaşmaq daha hasant idi. Nəinki geosiyasi belə deyək, o məkanda diplomatik risklərin qarşısını almaq. Doğrudur. Və biz bundan uğurla gəldik. İndi bu saat nə eləmək lazımdır deyəndə çox yaxşı bir sözü var. Cənab prezidentin o müharibə vaxtı demişdi bunu. O özü bilir nə, haçan etmək lazımdır. Nəyə nə zaman etmək lazım, mən onu bilirəm. Ona görə də mən düşünürəm ki, müəyyən addımlar atılır və mütəmadi olaraq Azərbaycan Respublika Prezidenti sülhməramlı qüvvələrin fəaliyyətinə elə-belə qayıtmır. Müəyyən bir proseslər. Və təbii ki, mən düşünürəm ki, bu öz mesajlarını da verir bundan əlaqədar. Mənə elə gəlir ki, bir balaca zamana ehtiyacı var. İndi bu saat bu belə deyək, geosiyasi arenada Rusiyada olan gərginlik, Rusiya ilə digər dövlətlərlə olan gərginlik. Bəli, məlum məsələdir. Artıq Fransa da gəlib burada o reanimasiya eləmək istəyirlər. O belə deyək, Minsk qrupunun fəaliyyətini o da sual işarəsi altındadır. Nəyə necəklər uza? Biz bütün qarşımıza qoyulan hədəfləri yerinə yetirmişik. Məqsədən ayrılmışıq. Sadəcə yenə də deyirəm, humanist addımı ataraq cənab prezident məhz sülhməramlı qüvvələrin orada yerləşdirməklə erməni əhalisinə bir balaca adaptasiya üçün zaman yaradır ki, onlar adaptasiya olsunlar və istər istəməz qonşunu biz özümüz seçmirik. Nətər qonşu olur olsun, biz onlarla yaşamalıyıq. Doğrudur. Və təbii ki, bizdə burada Azərbaycanda da artıq 32 mindən yuxarı erməni hələ bütün işğal devrində də yaşayırdı. Və normal yaşayırdı. Azərbaycan vətəndaşı da fərqi yoxdur bizə, hansı millətin nümayəndəsidir. Düzdür. Qanuna tabi olur, qanun onu müdafiə eləyir. Qanuna tabi olmur, təbii ki, müəyyən bir mexanizm ortaya çıxır, özcə işə gəldi. Və mənə elə gəlir ki, ermənilərə də müəyyən bir adaptasiya. Artıq ermənilər özləri də bezib. Onlar həm də dərk eləyəcəklər ki, Azərbaycan necədir, Ermənistan nə vəziyyətdədir və biz hansı seçimi doğru eləməliyik? Təbii, mən düşünürəm ki, orada olan vəziyyət indi bu saat nə qədər ki, hələ ki separatçıların, revanşist qüvvələrin, Qarabağ klanın və s. bunlar hələ qarışıb bir-birinə. Bu yaxınlarda bəyanat veriblər, yenə arzuları var, orada bir parlament var güya orada onların hansısa bir qondarma, orada nə torpaq iddiası yenə danışmaq istəyirlər. Amma bütün bunlarda hamısında söykənən yeri sülhməramlılara arxeyinçilikdən bağlı. Azərbaycanda belə bir deyim var, arzuları ürəyində qalacaq. Şübhəsiz qalıb zaten. Yəni artıq, yəni mən deyim ki, Şuşa bəyannaməsi və artıq ratifikasiya olunub Milli Məclisdə. Bəli, Türkiyədə də bizə də var. İndi bu saat Türkiyədən də o cümlə. Artıq o sənəd ortaya çıxır. Baxın nə tər müdürlük addım atır cənab prezident. Türkiyə kimi böyük dövlətlə bizim indi bu saat belə bir tarixi bəyannaməmiz var. Və o bəyannətin arxasında bizim təhlükəsizliyimiz var. Düzdür, regionun təhlükəsizliyi var mən deyərdim ki. Çünki Azərbaycanla Türkiyənin
dostluğu, qardaşlığı, təhlükəsizlik tədbirlər, bunlar hamısı regionla bağlıdır ki, regionda sülhü bərqərar olmaq və orada müəyyən bir projelerin həyata keçirmək üçün. Bunun üçün sülh lazımdır. Və mən deyərdim ki, artıq Ermənistanda da, baxmayın, İndi revanşist qüvvələr maliyyələşdirirlər, bilirim ki, diasporalar tərəfindən. Onlar da bu arzuları güya deyəndə bunların, belə deyək, o maliyyə mənbəylərə verilən bir hesabatdır. Başa düşürsünüz? Ancaq onların əlində elə bir imkan yoxdur. Və artıq erməni xalqı öz sözünü deyib və erməni xalqı sülhə nətər deyirlər, səs verib və düşünürəm ki, gələcəkdə projelerin yavaş-yavaş həyata keçirtməsiyle ermənilər artık özleri de bir daha, artık başa düşürler ki, bunların indi bu saat sosial durumu ve diğer vəziyyətdən ancak yine de Azerbaycan onların köməyinə gelebilecek. Yine de Türkiye onların köməyinə gelebilecek. Ne mənada? Azerbaycan indi bu saat yollar açır vesaire dəhlizin işe salınması için. Böyük projeler getir. Mən size deyim ki, bir ilin ərzində ancak Ermənistanın belə deyək, özlərinin onların mütəxəssislərin hesablamasına görə 8% artım olur. Yəni 5 ilə 36%-ə gəlib çıxır. Bunlar özləri hesablayıblar. Yəni oradan olan nətər deyərlər onlar aldı, ala biləcək mənfəəti. Yəni Ermənistan üçün, bu vəziyyətdə olan Ermənistan üçün əlbəttə bu bir nətər deyər. O biri tərəfdən Türkiyə artıq hava nətər deyərlər uçuşları başladı artık rəsmi olub. Və əlbəttə ermənilərin belə deyək, Azərbaycana olan münasibətdən irəli gələrək sabah ola bilsin ki, düşünürəm ki, sərhədlər də müəyyən bir şəkildə açılacaq və Ermənistan üçün lazımdır bu birinci növbədə. Birinci el Ermənistan lazımdır. Və bunu ermənilər başa düşür. Sadə ermənilər başa düşür. Və o artıq demək olar ki, onlar o səsləndirsə də o fikirləri yenə də orada müəyyən bir təzyiq altında səsləndirilir. O həmin o qrup ki var, o separatçı qrup, o beyinlər, o düşünən, pullar xərclədilər, məhv oldu, istəklərinə nail olamadılar, torpaqları azad elədi. O qrupun da o sıradan çıxması üçün bir zaman lazımdır. Zaman o zaman lazım olacaq. Və mən deyim ki, o qruplar daha çox nə üçün işləyirlər? Əlbəttə siz bilirsiniz ki, bütün geosiyasi orada çox da dərinə getmək istəmirəm. Aynen. Ancaq müəyyən bir qüvvələr var ki, Türkiyənin də burada belə deyək, rolunu əngəlləmək istəyirlər. Həzm edə bilmirlər. Və təbii ki, bu daha çox bəlkə də Türkiyənin burada olan faktoruna görə o diasporalar, erməni diasporalar, bax, buradakı qrupları müəyyən bir şəkildə aktiv vəziyyətdə saxlamaq istəyirlər. Ancaq ki, artıq zamanə dəyişib, artıq belə deyək, güc mərkəzləri dəyişib, Azərbaycan və Türkiyənin və o 3+3 nətər deyərlər, o yanaşmanın da niyyəti sülh niyyətidir, niyyəti inkişaf niyyətidir, niyyəti insanların rifahını yaxşılaşdırmaq üçündür. Yəni bunu kim olsa da anlayacaq və düşünürəm ki, bax, bu bugünkü çətin bir iqtisadi durumda bütün dünyada gedən bu proseslərdə məhz bu regionda Azərbaycan və Türkiyənin tərəfindən atılan iqtisadi dirçəlişə və inkişafa atılan addımlar, bunlar mənə elə gəlir ki, qələbə qazanacaqlar. Və o bir tərəfdən də əlbəttə bizim yumruğumuzun yanında daha da o yumruğu möhkəmləndirən bizim qardaş Türkiyə ölkəsi. Və düşünürəm ki, bu proseslər artıq başqa bir mühitdə yaşayırıq. Geosiyasi mühitdə dəyişib. Ona görə də düşünürəm ki, zaman getdikcə Azərbaycan dövləti tərəfindən lazım addımlar atacaqlar. Əsas bilirsiniz nədir? Biz onları nəzarətdə saxlaya bilirik. Bizim bütün proseslərdən xəbərimiz var. Və xəbərimiz olduğu üçün onlar artıq o qədər də nətər deyələr, o qanunsuz hərəkətlərə yol verməyə... Cılız addımlar. Bəli, onlar,
olan addımlar da mən deyim ki sizə elə bir iri təxribat zat görürsüz alınmır. Niyə? Ona görə ki yox onlar istəmirlər onu. Dərhal qarşısı alın. Ona görə ki Azərbaycan tərəfi müvafiq qurumlar sülhməramlı qüvvələrə və orada monitoring qrupu da var. Bəli, bəli. Və təbii ki bizim Türkiyə qardaş ölkənin orada olan nümayəndələri də müəyyən bir məlumatlandırırlar Azərbaycan tərəfindən. Və təbii ki monitoring qrupunda Rusiya sülhməramlı qüvvələrlə bir yerdə olduğu üçün onlar o məlumatı onlarla o monitoring eləyirlər. Və mən sizə deyirəm ki, şükürlər olsun hələ ki iri miqyaslı və yaxud hansısa təxribatlara yenə də deyirəm Azərbaycanın burada iştirakı ilə yol verilmir. Ancaq ki yenə də deyirəm artıq bunu da sülhməramlı qüvvələri anlayacaqlar ki, yəni onların imkanları bu cəhətdən məhdudlaşır. Və düşünürəm ki yenə də deyirəm demilitasiya, demarkasiya məsələsi işə salınandan sonra növbəti addım sülh müqabiləsi haqqında artıq komissiya işləyib bir nəticə çıxar gələndən sonra və əlbəttə bu paralel olaraq Zəngəzur dəhlizin açılması ilə, işlənməsi ilə və orada gedən projelərin həyata keçirilməsi ilə və bu projelərdə böyük dövlətlərin maraqları artıq praktiki şəkildə işləməyə başlayanda düşünürəm ki, o siz deyən qüvvələr də artıq tarixin cənab prezident dediyi o zibilliyinə nəticələr atılacaqlar. Çünki artıq zaman başqa şey tələb edir və yaşayan insanlar da başqa şey tələb edir və artıq bugünkü informasiya məkanında Azərbaycanın bugün o uzatdığı əli qonşuluq siyasəti, qonşuluq siyasətinə yönəlmiş belə deyək yol xəritəsini bunu o kör olsa da eşitməklə anlaya bilər. Kar olsa da görməklə anlaya bilər. Ona görə də bu danılmaz bir faktdır və düşünürəm ki, zaman bizim xeyrimizədir. Təşəkkür edirəm Şair müəllim. Biz güclü olmalıyıq. Biz güclüyük, bundan sonra daha da güclü olmalıyıq. Cənab prezidentin də vurğuladığı kimi deyir, biz bəli, savaş istəmirik, sülh olacaq, sülh istəyirik, amma unutmamalıyıq da. Təbiidir. Bu çox vacibdir. Dəmir yumruğu unutmamalıyıq. Bəli, bəli. Təşəkkür edirəm studiyamıza gəldiyinizə görə minnətdaram. Biz erməni təxribat qruplarından danışdıq və bizi nə gözləyir, biz nə addım atacağıq, regionu nə gözləyir. Bu barədə bir qədər aydınlıq gətirməyə çalışdıq. Diqqətinizə görə təşəkkür edirəm.